Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Vaqif Əliyev 81 yaşında vəfat edib. Qeyd edək ki, Vaqif Əliyev 1940-cı ildə anadan olub. 1958-ci ildə Azərbaycan Dövlət Dram Teatrında çalışmağa başlayıb. 1968-ci ildə təyinatla Sumqayıt Dövlət Dram Teatrına göndərilib və 33 il burada çalışıb. 1990-cı ildə əməkdar artist, 2002-ci ildə xalq artisti fəxri adına layiq görülüb. 2000-ci ildən Bakı Bələdiyyə Teatrında çalışıb.